Öfsan Olimpiya kompleksinde grappling üzrə turnirin ardınca MMA və pankration üzrə də Bakı birinciliyi keçirilib. Yarış açıq tipli olduğundan qələbə uğrunda paytaxt idmançıları ilə yanaşı müxtəlif rayonların təmsilçiləri də mübarizə aparıblar. İştirakçıların sayı təxminən 300 olub. Müxtəlif yaş qruplarında bir neçə çəki dərəcəsində Bakı çempionları müəyyənləşib. Pankration, grappling və MMA federasiyasının prezidenti Azad Əsgərov yarışla bağlı bunları dedi. 8-ci çempionatdır MMA'dan. Onun üçün mən İl bir il təcrübəmiz artır, idmançılarımız çoxalır. 300-ə yaxın idmançı iştirak edib günləri bu idman növündə. Təkbətək idman növündə siz bilirsiniz ki, biz həmişə Azərbaycanlılar nəticəsi çox olur. Sonda Bakı birinciliyinin qalibələrinə medal və sertifikatlar təqdim olunub.